12 fevral cümə günü Azərbaycanın rəsmi nümayəndəsi separatçıların lideri Arayik Artunyanla görüşüb. Bu barədə erməni mediasına Artunyanın mətbuat katibi Lusini Avenesyan açıqlama verib. Avenesyan deyib ki, görüşdə humanitar məsələlər, əsirlərin qaytarılması, itkin düşənlərin axtarışı, onların taliləri və s. müzakirə edilib. Onun sözlərinə görə, söhbət əsasən keçən əsrin 90-cı illərindəki hərbi əməliyyatlardan sonra taliyi naməlum qalan vətəndaşlardan gedib. Avenesyan deyib ki, müzakirələrin təfərrüatları hələlik açıqlanmır. Erməni kütləvi informasiya vasitələrinin orqanları, görüşü Bakı təmsilçisinin, Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası prezidenti ilə görüşü kimi təqdim etməyə başlayıblar. Sputnik Armeniya saytı isə bu xəbərə xüsusi don geyindirib və detallar adı ilə primitiv saxtakarlıq edib. Bu barədə Azərbaycan tərəfinin rəsmi açıqlaması olmasa da, müsavat.com müstəqil mənbələrdən maraqlı detallar əldə etdiyini iddia edib. İddiaya görə, əslində söhbət görüşdən yox, Azərbaycan tərəfinin tələbi ilə Arayik Artunyandan cinayət faktı üzrə onda olan məlumatlar haqqında ifadə almaqdan gedir. Erməni mənbələrin yaydıqları xəbərdə vurğulanır ki, mövzu 90-cı illərdə 1-ci Qarabağ müharibəsində itkin düşmüş mülkü şəxslərin talelərindən gedir. Erməni mediasının görüş dediyi prosedurda da söhbətin ancaq bu barədə getdiyi etiraf edilir. Sitat: Söhbət 90-cı illərdəki hərbi əməliyyatlar zamanı taliyə bilinməyən mülki vətəndaşlardan gedirdi. Müzakirələrin təfərrüatlarının hələ açıqlanmayacağı bildirilirdi. Statın sonu. Məsələ burasındadır ki, Azərbaycan əlində olan erməni terrorçularının geri verilməsi üçün Ermənistan qarşısında şərtlər qoyub. Bu şərtlərdən biri də budur ki, 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş əsir götürülmüş minlərlə mülkü Azərbaycanlının taliyi haqqında məlumat verilsin. Onları qətlə yetiriblərsə, kütləvi dəfn olunduqları ərazilərin xəritələri verilsin. Qeyd olunur ki, Ermənistan Azərbaycanın bu qəti tələbini qəbul edib. Bununla bağlı Azərbaycanın nəzarəti ilə istintaq hərəkətləri başladılıb. Üstəlik də bu prosesə Ermənistan xüsusi xidmət orqanlarının yeni rəhbəri Armen Abazyan özü başçılıq edir. Onun Rusiya sülh məramlılarının rəhbəri Rüstəm Muradovun və Azərbaycan xüsusi xidmət orqanlarının təmsilçilərinin iştirakı ilə Arayik Artunyan da bu mövzuda dindirilib. Proses Rusiya sülh məramlılarının məsuliyyət zonasında həyata keçirilib. Ermənistan mediası isə hadisəni Qondarma Dağlıq Qarabağın dırnaqarası prezidentinin Azərbaycan dövlət məmuru ilə görüşü kimi təqdim ediblər.